Salyanski kazarmada ve bir de Zırda, Zırda Deniz Mektebinin kurşatları üsyan kaldırırlar. Ruslar onları amansızcasına kırır. Bu saat biz karar kabul ediyek, komendantı çağırak bura, onları xilas edin. Ama bir şartına, onlar xilas olandan sonra onların hayatı təhlükə altında olmasın. Birinci gəlin bu məsələni həll eləyək, sonra görək o deputatlar gəlir mi, gəlmir. Rica edirəm, bunlar ötürü nə lazım deyil, bir xanım desin. Gəlir, belə eləyək. Deputatlardan bir neçəsi, 3-4 nəfəri ayrılar, geçsinlər hələ Salyan kazarmasın yanına, komendantla birgə danışdılar orada. Danışıblar hansı üslubla geçecek? Kırarlar deputatları, sen gelin. Kırarlar deputatları. Kırarlar deputatları. Bundan da artık gazetli olsa, onların elədiyi cinayetin kabağında bizim gazetimiz keçinədir. Ama gəlir, hamımız ziyanı yoksa bir şey düşünür. Bu yoldaş bizim keçmiş nazirdir. Dağmışlar nazirdir. Üstüz. Ben de geçtim onu örgəldim geldim. Eğer kvorum yoktursa bizim çıxartımız siz yani. Bir gətirdik mənası yoktur. Xahiş edin bir dəqiqə qulaq asasınız. Hələ ki vaxt var. Burada bu söhbətlərin yeri deyil. Hadisələr hamıya məlumdur. Hadisələri təsvir eləmək lazım deyil. Hadisələrin bütün günahkarları da məlumdur. Bu mərkəzi hökumətli Qarbaçov başda olmaqla bu Azərbaycan rəhbərliyidir. Hamısı istisnasız olaraq komissiya yaradılmalıdır. Hamısının günahları konkret müəyyənləşdirilməlidir və cəzalarına çatmalıdırlar. Qarbaçovdan başlamış axırıncı bu işdə iştirak edən raykom işçisinə qədər. Hamısı. Bu məsələnin bir tərəfi. İkincisi, bu hadisələrin başlıca günahkarı Sovet İttifaqının Komünist Partiyası olduğu üçün bir nəfər də vicdanlı Azərbaycanlı bu partiyada qalmamalıdır. Bu partiya 72 ildir xalqların başına oynaşır, milyonlar adam məhv eləyibdir və son günlər göstərir ki, bunun üçün heç nə yox, müqəddəs heç bir şey yoxdur, demokratiya, zarar, hamısı bunlar üçün yalan sözlərdir, buna ancaq bizim kimi sadəlövh adamlar inanır. Ona görə də bir nəfər də vicdanlı Azərbaycanlı, bir nəfər də respublikanın vicdanlı vətəndaşı bu partiyada qalmamalıdır. Bu partiya nail olsa ümumiyyətlə buraxılmalıdır respublikamızda.